Dəyərli dostlar, paket kupçalı cəmi 74 min manatla satışa çıxan kürsülü 3 otaqlı evlərlə eyni qiymətdə olan belə bir 2 mərtəbəli 4 otaqlı həyət ev çəkib göstərirəm. Xudmanə həyət yanı sahəsi var. Özü də metroya gedən marşrut yolunun 10 metrliyindədir. Evdən çıxdınız 10 saniyəyə marşrutla minib gedirsiniz metroya. Yəni marşrutla məsafəsi bu qədər qısadır. Paket kupçalı dövlət ipotekasına yararlı evdə mərtəbələr arasında monolit betondur. Ev və torpaq kupçalıdır. Yerdən kürsülüdür. Xudman həyət yanı sahəsi var. Kombo aparatı orada quraşdırılacaq. Belə bir həyət yanı sahə var gördüyünüz kimi. Kanalizasiya da var, trap qoyulub. Gəlin daxil olaq, evin daxilinə sizləri tanış eləyim. Qranit gördüyünüz yerlər, isti döşəmədə hörmətli izləyicilər, ikinci mərtəbəyə qalxan pilləkən, pilləkənin laklanması qalır. Sağda yerləşir evin mətbəx sahəsi. Qaz xətti mətbəxə daxil edilib dəyərli dostlar. Belə bir mətbəx sahəsi var. 74 min manatla satışa çıxıb. Bizdə endirim də olunacaq marşrut yolunun 10 metrliyindədir. Masazırda yerləşir 6 nömrəli məktəbin yaxınlığı. Metroya gedən 569 nömrəli marşrut yolunun 10 metrliyində 74 min manatla. Əmlak bazasını nəzarətdə saxlayanlar bilir ki, deməli kürsülü 3 otaqlı evlərin qiymətinə təklif olunur. Kürsülü 4-5 daş kürsülü 60-70 kvadrat metrli evlərlə eyni qiymətə təklif olunur. Günəş işıqda bura zal hissədir. Günəş işıqda rahatlıqla evə düşə bilir. Kondisioner xəttinə kimi, televizion xəttinə kimi hər biri çəkilib hazır vəziyyətdədir. Burada yerləşir sanuzel. Hər iki mərtəbədə sanuzel var. Pilləkənin alt hissəsi. Kollektor sistemi burada yığılıb, əlavə əşyalarınızı da yığa bilərsiniz. Pilləkən laklanıb alıcılara təhvil veriləcək. Bəzi xırda işlər qalıb. Əla təklif olduğundan sizlərə indidən çəkib göstərirəm. Çox nadir, çox nadir bu qiymətə 2 mərtəbəli 4 otaqlı evlər olur. 2 ədəd burada yataq otağı, sanuzel və növbəti yataq otağı burada. İndi sizə marşrut yolunu buradan göstərəcəm. Baxın, buradan balkon sahəsinə də çıxış var. Vaxt itirməmək üçün göstərmirəm o hissəni sizə. Burada yerləşir ikinci mərtəbənin sanuzeli. Evdə mərtəbə arası monolit betonlu, 40-ın 40 karkaz beton fundament üzərinə inşa olunub. Cəmi 74 min manatla satışa çıxıb. 2 mərtəbəli ev, paket kupçalı özdə. Bu isə ümumilikdə dördüncü otaqdır dəyərli dostlar. Baxın, bu daş tökülüb, bu daş tökülən həmin yoldan marşrut keçir. Marşrutla arası 10 metrdir. Evin ilkin qiyməti 74 min manatdır. Təcili əlaqə saxlayın bu qiymətə. Bu bir gündən, iki gündən artıq qalası variant deyil. Əlaqə nömrəsi 077 744 36 33. Sağ olun, hələlik.